2023-cü ildə Azərbaycanın aqroparklarında becərilmiş buğdanın məhsuldarlığı ölkə üzrə orta göstəricini 2,2 dəfə üstələyib. Belə ki, innovativ texnologiyalar tətbiq edən aqroparklarda hər hektardan 7 tona yaxın buğda yığılıb. Ölkə üzrə orta göstərici isə 3,2 ton olub. İqtisadi zonaların inkişaf agentliyinin idarə heyətinin sədri müavini Elkiyar Ziyadov Reala müsahibəsində bildirib ki, bu aqroparklarda tətbiq edilən innovativ texnologiyalar hesabına mümkün olub. 2023-cü il ərzində aqroparklar üzrə biz çox yaxşı göstəricilərin də şahidi olduq. Belə ki, 2023-cü il ərzində ümumilikdə bu qeydiyyatdan keçmiş aqroparklar üzrə 41 min ton buğda, 24 min ton arpa, 28 min ton qarğıdalı, 78 min ton şəkər çuğunduru, 14 min ton kartof və 11 min ton pambıq istehsal olmuşdur. Əlavə məhsullar istehsal da təbii ki olmuşdur. Bu 41 min ton buğdanın xüsusilə 66% ərzaqlıq, 18% toxumluq buğda, 16% yemlik buğdadır. Bu da təbii ki ərzaq təhlükəsizliyinin təmin olunması baxımından çox vacib əhəmiyyət kəsb etməkdədir. Qeyd etdiyim kimi, aqroparkların ən vacib amillərindən biri odur ki, burada müasir kənd təsərrüfatı mexanizmlərinin, müasir suvarma sistemlərinin tətbiqi yüksək məhsuldarlıq əldə edilməsinə şərait yaradır. Beləliklə, biz aqroparklar üzrə statistikanı qeyd eləsək, ümumilikdə 16,3 min hektarlıq ərazi pivot suvarma sistemi quraşdırılmışdır. 6,1 min hektarlıq ərazidə isə damlama suvarma sistemi quraşdırılmışdır. Bu da təbii ki, öz növbəsində məhsuldarlığın artmasına gətirib çıxarır. Kənd Təsərrüfatı Nazirliyi səviyyəsində aparılan araşdırmalara görə, Azərbaycanın Aran bölgəsində ərzaq kimi istifadəyə yararlı buğda yalnız pivot texnologiyaların tətbiqi ilə əldə edilir. Əks halda, havaların isti keçməsi üzündən vegetasiya dövrü sürətli olur və buğda lazımi keyfiyyət göstəricilərini əldə edə bilmir. Buna görə də yaxın və orta perspektivdə Aran bölgəsində əkinçiliyin bütünlüklə pivot altına keçirilməsi planlaşdırılır. Bu, məhsuldarlığı artırmaqla yanaşı, su sərfini də 2 dəfəyə qədər azaldır. Aqroparkların təcrübəsi göstərir ki, müasir suvarma sistemləri bir sıra digər vacib ərzaq bitkilərinin də məhsuldarlığının orta ölkə göstəricisindən 2 dəfə çox olmasına imkan yaradır. Məsələn, aqroparklarda hektardan 15 tona qədər qarğıdalı götürmək mümkündür ki, ölkə üzrə məhsuldarlıq göstəricisi 6 tona bərabərdir. Yaxud şəkər çuğundurunda orta məhsuldarlıq göstəricisi ölkə üzrə hektardan 43 tona bərabər olduğu halda, aqroparklarda bu 80 tona qalxıb. Aqroparkların qazandığı uğurlar bu sektora diqqətin artmasına səbəb olub. Aqroparkların qeydiyyatı İqtisadi Zonaların İnkişaf Agentliyi tərəfindən aparılır və 2023-cü ilin əvvəlindən artıq bu qeydiyyat proseduru başlamışdır. Bir çox aqropark artıq qeydiyyatdan keçmişdir. Ümumilikdə 2023-cü ilin əvvəlindən bu yana demək olar bir il ərzində 24 aqropark qeydiyyatdan keçmiş. Bu aqroparkların 22-si özəl, 2 aqropark isə dövlət mülkiyyətində olan aqroparklardır. 24 aqropark ümumilikdə 22 rayon üzrə qeydiyyatdan keçmiş və ümumilikdə 66 min hektardan çox ərazini əhatə etməkdədir. Qeydiyyatdan keçən 24 aqroparkın 22-si artıq fəaliyyətdə olan aqroparkdır. 2 aqroparkda isə tikinti quraşdırma işləri davam edir. Tezliklə onların da fəaliyyətə başlamağını ümid edirik. Və aqroparklardan, hansı ki biz 24 aqroparkın adını çəkdik, burada 6 aqropark heyvandarlıq üzrə ixtisaslaşmış, 6 aqropark meyvəçilik, 11 aqropark əkinçilik və 1 aqropark isə konkret olaraq logistika və çeşidləmə, qablaşdırma üzrə ixtisaslaşmış aqroparklardırlar. Beləliklə, aqroparklar ərzaq təhlükəsizliyinin təminində və idxalın əvəzlənməsində xüsusi rol oynayır. Buna görə, dövlət tərəfindən aqroparklara xüsusi qayğı göstərilir. Bu qayğı həm də regionlarda məşğulluğun təmin edilməsi istiqamətində də uğurlu nəticələr əldə etməyə imkan yaradır. Aqroparklar üzrə ümumi qoyulmuş investisiyanın həcmi 1,2 milyard manatdan çoxdur. Və bununla yanaşı biz onu deyə bilərik ki, faktiki olaraq 24 aqroparkdan 14 aqropark dövlət dəstəyindən yararlanmışdır. Ümumilikdə dövlət dəstəyindən yararlanmış aqroparkların yararlandığı ümumi məbləğin həcmi 147 milyon manatdan çoxdur.
Bunun 131 milyon manatlıq hissəsi 14 agroparkın aldığı sahibkarlığın inkişaf fondu tərəfindən verilmiş güzəşli kreditlərdir. 18 agropark isə ümumilikdə müvafiq investisiya təşviq sənədi vasitəsilə müxtəlif avadanlıqların idxalı zamanı ƏDV və gömrük rüsumundan azad olmalar nəticəsində 16.1 milyon manatdan çox təşviq almışlar dövlət tərəfindən, dövlət dəstəyindən yararlanmışlar. Agroparklarda təbii ki, ən vacib amillərdən biri əmək tutumlu sahə olduğu üçün məşğulluq məsələləridir. Məhz bu adını çəkdiyimiz, qeydiyyatdan keçmiş 24 agropark üzrə, ölkə üzrə ümumilikdə 2660 insan daimi işlə təmin olunmuşdur və bununla yanaşı 4100 nəfər insan isə mövsümü işlə təmin olunmuşdur. Lakin bundan sonra da bu iş yerlərinin sayının artması gözlənilir. Bundan sonra da 2300 yeni daimi iş yerinin yaradılması planlaşdırılmışdır. Fəaliyyətə başlamış agroparklar daxili bazarın dayanıqlı şəkildə ərzaq məhsulları ilə təminində vacib rol oynayır. Bu, xüsusilə emal sektorunun heyvandarlıq məhsulları ilə təmini baxımından önəmlidir. 2023-cü ildə agroparklarda 36,1 min ton süd və 1,3 min ton ət istehsal olunub. Bu məhsulların demək olar ki, hamısı emal edilərək istehlak bazarına yönəldilib. Nəticədə ölkə vətəndaşlarının keyfiyyətli ərzaq məhsullarına çıxışı imkanı yüksəlib. Azərbaycan işğaldan azad olunmuş rayonlarda əsas kənd təsərrüfatı məhsullarının istehsalını yaxın perspektivdə 2 dəfəyə qədər artırmaq niyyətindədir. Dövlət Statistika Komitəsinin məlumatına görə, 2023-cü ildə bu rayonlara bağlı təsərrüfat subyektlərində ət istehsalı diri çəkidə 22.500 ton, süd istehsalı isə 136.000 ton olub. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin ilkin hesablamalarına görə, yaxın perspektivdə bu rayonlarda ət istehsalı 45 min tona, süd istehsalı isə 240 min tona çatdırılacaq. Yəni, ət istehsalı 2 dəfə, süd istehsalı isə 1,8 dəfə artacaq. Buna, həmin rayonlarda heyvanların sayının 2 dəfədən çox artırılması hesabına nail olunacaq. Statistikaya görə, azad edilmiş rayonların balansında 2023-cü ilin sonlarına 187 min baş iri buynuzlu və 748 min xırda buynuzlu heyvan olub. Aqrar Tədqiqatlar Mərkəzinin ilkin hesablamalarına görə isə bu ərazilərdə iri buynuzlu heyvanların sayının 430 min başa, xırda buynuzlu heyvanların sayının isə 1,6 milyon başa çatdırılması mümkündür. Yəni, iri buynuzlu heyvanların sayı 2,3 dəfə, xırda buynuzlu heyvanların sayı isə 2,1 dəfə artırılacaq. Təbii ki, heyvan artımına uyğun yem bazası yaradılmalıdır. Aqrar Tədqiqatlar Mərkəzinin proqnozlarına görə, azad edilmiş rayonlarda 240 min hektara yaxın ərazidə kənd təsərrüfatı məhsullarının istehsalını təşkil etmək mümkündür. Lakin indiki halda azad edilmiş rayonlarda yalnız 132 min hektar ərazi əkinə yararlı sayılır. İşğal dövründə bu ərazilərdən 200 min tona yaxın taxıl yığılaraq Ermənistana aparılıb. Lakin Azərbaycan bu rayonlarda hər il 490 min ton taxıl və 450 min ton yem bitkisi istehsalını təşkil etmək niyyətindədir. Bu hədəflərə çatmaq üçün hökumət səviyyəsində ciddi addımlar atılır. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri İmran Cümşüdov reala müsahibəsində bildirib ki, hazırda dəmiyə əkilən bu ərazilərdə suvarma sisteminin bərpası üzrə işlər gedir. Həmçinin torpaqlar minalardan təmizlənir və ekoloji bərpa prosesləri aparılır. Kənd təsərrüfatı fəaliyyəti bərpa olunubdur. İndi orada mina təmizləmə prosesi gedir, eyni zamanda əkin prosesi də gedir. Hələlik belə deyək də, əkinçilik mədəniyyətini formalaşdırana qədər orada torpaqlar uzun müddət, yəni istismar ediblər. Bəli, onlar deqradasiyaya uğradıblar, yəni o torpaqla minadan dənbəlidir, fitosanitar vəziyyəti düzəlməlidir. Əkinlər aparılır, bu qarlı hava şəraiti əlbəttə orada aparılan əkinlər üçün də öz müsbət təsirini göstərəcək. Çünki ora suvarma infrastrukturları təmiz məhv olubdur, dəmiyə ərazilərdə əkin aparılıbdır. Mümbit torpaqlardır, o torpaqlarda da əkin prosesinə başlanılıbdır və gələcəkdə su infrastrukturu, suvarma infrastrukturu qurulduqdan sonra ixtisaslaşmaya uyğun olaraq həmin bölgələrdə, necə ki, Sovetlər dönəmində o torpaqlarda mümbit torpaqlarda əkilibdir, becərilibdir, yüksək məhsulları əldə edilibdir. Eyni qaydada da yəni ixtisaslaşmaya uyğun olaraq əkinin həyata keçirilməsi nəzərdə tutulubdur. Regionun bol su ehtiyatları işğaldan azad edilmiş rayonlarda effektiv suvarma sisteminin qurulmasına imkan yaradır. Ümumiyyətlə, bu rayonların toplam su ehtiyatları 2,1 milyard kubmetr səviyyəsində dəyərləndirilir. Bu ehtiyatlardan səmərəli istifadənin təmin edilməsi məqsədi ilə hazırda regionda yerləşən 9 ədəd su anbarının yenidən qurulması aparılır.
Eyni zamanda bu anbarlardan qidalanan kanalların əsaslı şəkildə yenidən qurulması həyata keçirilir. Yəni, sahələrə verilən su torpaqla təmas etməyəcək və çağdaş suvarma üsulları ilə suya böyük qənaətə nail olunacaq. COP29-un Azərbaycanda təşkili ilə bağlı sahibkarlara verilmiş kreditlər üzrə faizlərin subsidiyalaşdırılması sahibkarlığın inkişafı fondu tərəfindən həyata keçiriləcək. Bu barədə dövlət başçısı tərəfindən fevralın 1-də verilmiş fərmanda bildirilib ki, subsidiyalaşma sahibkarlar tərəfindən 2024-cü il yanvarın 1-dən dekabrın 1-nədək kredit təşkilatlarından manatla alınan kreditlərə hesablanmış faizlərə görə tətbiq ediləcək. Göründüyü kimi, subsidiyalaşdırılan layihələr əsasən Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının Tərəflər Konferansının 2024-cü ilin noyabr ayında Azərbaycanda keçiriləcək 29-cu sesiyası, yəni COP29-la bağlı ölkəyə gələcək qonaqların yerləşdirilməsinə dəstək verəcək. İqtisadiyyat Nazirliyi yanında Sahibkarlığın İnkişafı Fondunun İdarə Heyətinin sədri Osman Xaliyev bildirib ki, subsidiyalaşdırılma mexanizminə 2025-ci il yanvarın 1-dən başlanacaq. COP29 tədbiri ilə bağlı layihə icra edən sahibkarlıq subyektləri bank və bank olmayan kredit təşkilatlarından kredit götürərlərsə və götürdükləri sürəcdə həmin kreditlərin faiz dərəcəsi sahibkarlığın inkişafı fondu tərəfindən kreditin müddəti ərzində subsidiyalaşdırılacaq və burada şərtlər açıqlanıb, minimum kredit dəyəri 1 milyon manat, subsidiyalaşdırılacaq faiz dərəcəsi 6% və kreditin maksimal müddəti 6 il olaraq, yəni 72 ay 6 il olaraq təsbit olunub və subsidiyaların ödənilməsi həm 2024-cü il üzrə hesablanmış subsidiyalar, həm də növbəti illərdə hesablanacaq kreditlər üzrə subsidiyalar 25-ci ilin yanvar ayının 1-dən etibarən ödənilməsi planlaşdırılır. Hazırda tədbirin təşkilində iştirak edəcəyi sahibkarlıq subyektlərinin və onların həyata keçirəcəyi layihələrin müəyyənləşdirilməsi gerçəkləşdirilir. Layihələr müəyyən edilməlidir və aidiyyatı dövlət orqanı həmin layihələri icra edəcək sahibkarlıq subyektlərini müəyyən etməlidir və həmin sahibkarlıq subyektləri kreditə müraciət etməlidir ki, daha sonra həmin bütün sənədlər toplanaraq fonda təqdim olunsun kredit təşkilatı tərəfindən və biz təhlil edib subsidiyalaşdırılıb, subsidiyalaşdırılmaması haqqında qərarımızı açıqlayaq. Faiz subsidiyalaşdırması Dövlət Turizm Agentliyi tərəfindən təsdiq edilmiş layihələrə şamil olunacaq. Agentlik ona təqdim olunan layihələri 10 gün ərzində təsdiq etməlidir. Həmin qurumun təsdiqi əsasında sahibkarlıq subyekti bank və bank olmayan kredit təşkilatına layihənin icrası məqsədi ilə kredit əldə edilməsi üçün müraciət edəcək. Və bu sahibkarlıq subyekti ilə kredit təşkilatı arasında müqavilə bağlanacaq və daha sonra həmin COP29 tədbiri yekunlaşdıqdan sonra bütün təsdiq edici sənədlər toplanaraq fonda kommersiya təşkilatı, yəni bank və bank olmayan kredit təşkilatı tərəfindən bütün müvafiq qaydada göstərilən sənədlər toplanaraq fonda təqdim ediləcək. Fond təhlil edib həmin kredit təşkilatına, bank və bank olmayan kredit təşkilatına qərarını və əgər qərar müsbətdirsə, artıq subsidiyalaşma ilə bağlı növbəti addımlarını atacaq. COP29 günlərində Azərbaycana 70 mindən çox qonağın gələcəyi gözlənilir. Həmin günlərdə ölkənin mehmanxana tipli obyektlərində boş yerlərin sayı 30 min ətrafında proqnozlaşdırılır. Günlük kirayə yolu ilə mənzillərdə isə 10 min qonaq yerləşdirmək mümkündür. Yəni, biznes üçün toplam tutumu 30 min yer olan mehmanxana tipli obyektlərin inşası imkanları yaranır. Faizlərə subsidiyaların verilməsi bu tipli kredit layihələrinin həm turizm sektoru, həm də maliyyə sektoru üçün rentabel olacağını göstərir. Bu layihələrin sayəsində ölkəyə gələcək qonaqların ən müasir standartlara uyğun qarşılanmasında problem yaşanmayacaq.
Son 20 ildə beynəlxalq daşıyıcılar tərəfindən avtomobillə Azərbaycan üzərindən həyata keçirilən tranzit yük daşımaları 6 dəfə artıb və 2023-cü ildə 4,4 milyon tona bərabər olub. Bu müddət ərzində ölkə ərazisində avtomobil nəqliyyatı ilə bütün yük daşımaları da bir neçə dəfə artıb. Əgər 2003-cü ildə Azərbaycanda avtomobil nəqliyyatı ilə 59 milyon 100 min ton yük daşınıbsa, 2023-cü ildə bu rəqəm 134 milyon 200 min ton olub. Bu artım dinamikası son 20 ildə ölkənin yol infrastrukturunda həyata keçirilmiş iri layihələr hesabına təmin edilib. Bu müddət ərzində Azərbaycanda təxminən 20 min kilometr uzunluğunda avtomobil yolları tikilib və yaxud əsaslı şəkildə yenidən qurulub. Bəhs olunan dövrdə ölkə ərazisində 500-ə yaxın körpü və yol ötürücüsü, 115-ə yaxın yeraltı və yerüstü piyada keçidləri inşa olunub. Görülən işlər sayəsində yollarda sürət artıb. Bu, avtomatik olaraq avtomobillə sərnişin daşımalarını da 2 dəfədən çox artırıb. Əgər 2003-cü ildə Azərbaycanda avtomobil nəqliyyatı vasitəsi ilə 785 milyon 600 min sərnişin daşınıbsa, 2023-cü ildə bu göstərici 1 milyard 694 milyona qalxıb. Yəni daşınan sərnişin sayı 2,2 dəfə artıb. Bu, sektorda yaradılan əlavə dəyəri 10 dəfəyə qədər artırıb. Əgər Azərbaycanın nəqliyyatçıları 2003-cü ildə avtomobil nəqliyyatı ilə sərnişin və yük daşımalarından 171 milyon 400 min manatlıq gəlir əldə edilibsə, 2022-ci ildə bu 1 milyard 692 milyon manata yüksəlib. Nəticədə sektorda əmək haqqları və dövlət büdcəsinə vergilər də uyğun səviyyədə artıb. Artım dinamikasının yaxın və orta perspektivdə də davam edəcəyi gözlənilir. Xüsusilə də beynəlxalq daşıyıcılar tərəfindən avtomobillə Azərbaycan üzərinə həyata keçirilən tranzit yük daşımalarının artacağı ehtimal edilir. Məsələ bundadır ki, Ukrayna ilə müharibədən sonra əvvəllər Rusiyadan keçən avtomobil yükləri daha əlverişli marşrut kimi Azərbaycana yönəlməyə başlayıb. Eyni zamanda Rusiya və bir sıra postsovet ölkələri öz yüklərini İrana və digər yaxın şərq ölkələrinə göndərmək üçün avtomobil nəqliyyatından istifadə etməyə başlayıblar. Bu çərçivədə İranla avtomobil daşımalarında icazəsiz giriş sistemi üzrə müqavilə bağlayıblar. Yəni həmin ölkələrə Azərbaycandan tranzit keçməli hərəkət edən nəqliyyat vasitələrinin sayı artacaq. Nəticədə həm ölkənin tranzit gəlirləri, həm də tranzit avtomobillərə xidmət sahələrində gəlirlər artacaq. 2023-cü ildə Ermənistan ixracatında birincilik Rusiyanın payına düşüb. Ölkədən 8,42 milyard dollarlıq mal ixrac edilib və bunun 4,3 milyard dolları, yəni 51% Rusiyaya yönəldilib. İxracın strukturunu araşdıran erməni iqtisadçıları bunu Ermənistan iqtisadiyyatının Rusiya iynəsinə oturması kimi dəyərləndirirlər. Məsələ bundadır ki, Qərbin sanksiyaları üzündən Rusiya iqtisadiyyatının əldə edə bilmədiyi mal və xidmətlər erməni şirkətləri tərəfindən idxal edilir və Rusiyaya təkrar ixrac edilir. Bu, sanksiyalardan yan keçmə oyununda əsas diqqət elektronika məhsullarına, xüsusilə də yarım fabrikatlara verilir. Məsələn, 2021-ci ildə Ermənistandan Rusiyaya 30 ədəd monitor tipli avadanlıq satılıbsa, 2022-ci ildə bu rəqəm birdən-birə 223 minə çatıb. 2023-cü ilin birinci yarısında isə Ermənistandan Rusiyaya 238 mindən çox monitor ixrac edilib, yəni illik göstərici 500 minə yaxın olub. Təbii ki, bu avadanlıqlar Ermənistanda istehsal edilmir. Sadəcə, Rusiya istehsalçıları bunu erməni şirkətlərinə sifariş verirlər, onlar da bu sifarişləri təmin edirlər. Erməni iqtisadçı Emmanuel Mkrtçyanın fikrincə, bu vəziyyətin Ermənistan iqtisadiyyatına, onun inkişaf templərinə heç bir dəxli yoxdur. Onun fikrincə bu, ölkə iqtisadiyyatının gələcəyi üçün ciddi təhlükələr yaradan Holland sindromundan başqa bir şey deyil. Причём это не просто голландская болезнь, это голландская болезнь, которая приводит к сумасшедшему перегреву. Özü də bu sadə Holland xəstəliyi deyil. Bu elə bir Holland xəstəliyidir ki, iqtisadiyyatda ifrat qızışmaya səbəb olur və dəhşətli tənəzzül riski yaradır. Yəni sadə dillə desək, biz bu baş verənlərdən heç nə qazanmırıq. Yəni erməni iqtisadiyyatı yaranmış tələbata heç bir reaksiya verə bilmir. Никак не реагирует на тот спрос, который сложился в экономике. Amma bu da var ki, bu işlə məşğul olan ticarət təşkilatlarının və onlara xidmət edən bank sektorunun gəlirləri uyğun olaraq onların büdcəyə vergi ödənişləri də artır. Ermənistan hökuməti isə iqtisadiyyatın lokal sahələrinə xarakterik olan bu dinamikanın dayanıqlı və bütün sahələrə xarakterik olduğunu iddia edərək 2024-cü ilin büdcə xərclərinin dollar ifadəsində 20% artırıb.
Təbii ki, əhalinin real vəziyyətinə heç bir dəxli olmayan bu artımı təmin etmək üçün inzibati üsullarla dram dollarla müqayisədə 20% bahalaşdırılıb. Emmanuel Mkhitaryan 2023-cü ilin sonunda verdiyi müsahibədə dramı süni üsullarla baha saxlamağın çox təhlükəli olduğunu vurğulayıb. O, oktyabr ayında Rusiya tərəfindən Lars keçid məntəqəsinin Ermənistan konyaku üçün bir günlük bağlanması nəticəsində dramın 20% dəyər itirməsini xatırladıb. Moment был, когда... Bir anda oldu. Rusya bizim konyakın yolunu bağladı. Nə baş verdi? Dərhal Lars'ın bağlanacağı barədə ehtimallar yayıldı və bu ehtimallarla milli valyuta saat bə saat dəyər itirməyə başladı. Biz izləyirdik. Hər saat başı valyutanın məzənnəsi daha da yuxarı dırmaşırdı. Bundan isə ilk növbədə sadə Ermənistan vətəndaşları itirir. Praktika göstərir ki, dramın bahalaşmasının sadə erməni vətəndaşlarına heç bir dəxli olmur. Məsələn, 2023-cü ildə dram hardasa 20% bağlaşıb. Əvvəllər 1 dolları 500 drama almaq mümkün idisə, indi bunu 400 drama etmək mümkündür. Nəzəri cəhətdən bu ən azından əsas idxal mallarının dramla qiymətinin enməsinə səbəb olmalıydı. Amma əksinə, qiymətlər qalxıb. Hazırda Ermənistanın Rusiyaya əsaslanan təkrar ixrac iqtisadiyyatı bu riski domokl qılıncı kimi ölkə əhalisinin başının üstündən asıb.